Bəhtdir, nə simpatiyadır Niyə xanıma? Nə olub ki? Hara getdin yenə? Kənan. Külə yara apardı sən, ha? Kənan nə də? Ciddiyyətli. Elə bir sinif yoldaşımdır mən. Ha? Mən sizə müəllim deyirəm, deyirsiniz mən sizin müəllim biz deyiləm. Canan dayı deyirəm, deyirsiniz ki mən sənin dayın Dayıdı. deyiləm. Dayıdı. Elə söz deməmişim. Dayıdı. Ha, Canan dayı. Canan Ay dayı can, qısırım. baba Canan oğlu. müəllim daha yaxşı deyə bilir. Ha, bibi deyəsən, dayı deməsən. Xala de, yaxşı. Canan əmi. Canan əmi yox. Ay can. Canan dayı. Canan dayı elə Kenan yaxşıdır. dayıdı. Tamam, yaxşı bir şeydir, ha. Canan bəy. Canan bəy. Ay can. Kənan Bey deyəndə, Kənan Bey deyəndə bu bir də şey var. Nədir onun adı? Qonşumuz Sabir. var. Adı Kənan Beydi də, Kənan Bey deyirlər, nə deyirlər? O yadıma düşür, Kənan Bey də olmur. Kənan Emim müəllim. Kənan Emim dayı. Kənan Emim dayı, hə. Kənan Emim dayı. İşimi niye uzadırsan?